Salam, hər vaxtınız xeyir olsun müəllimlər. Bildiyiniz kimi 12 noyabrdan bağça məktəbə qədər üzrə müəllimlərin müsahibə mərhələsinə start verildi və bu gün ilk müsahibəyə çağırılan müəllimlərə düşən sualları düşündüm ki, sizlərlə paylaşım və ilk öncə onu deyim ki, suallar çox maraqlı suallar olubdu və bu sualları sizlə paylaşmaqda məqsədim növbəti günlərdə müsahibəyə gedən müəllimlərə hazırlaşmaq üçün bir yön, istiqamət verməkdir. Keçək indi suala. Birinci sualda bizdən hüquq vəzifə barədə soruşulub ki, hüquqlarınız, vəzifələriniz barədə nə bilirsiniz? Sualı biraz dəyişdirib formada, başqa formada da verə bilərlər. Yəni mövzu qalır hüquq vəzifə. Burada sizdən uşağın, valideynin və ya müəllim kimi hüquqlarınızı, vəzifələrinizi soruşa bilərlər. İlk öncə sadə bir giriş eləyirsiniz ki, hüquqla vəzifənin fərqi nədir? Vəzifə bizim öhdəliyimiz, üzərimizə düşən məsuliyyətdir. Hüquq isə bizim seçimimizdir, könüllü iştirakımızdır. Müəllim kimi mənim vəzifəm uşaqların sağlamlığını, təhlükəsizliyini qorumaqdır. Onlar arasında bərabər imkanlar yaratmaqdır. Valideynlərlə düzgün əməkdaşlıq qurmaqdır. Hüquq da soruşarsa öz hüququnuzu vurğulayırsınız ki, normal iş şəraiti ilə təmin olunmağımdır. Həmçinin yeni ixtisas almağımdır, staj keçməyimdir, elmi dərəcəmi artırmağımdır. Əlavə olaraq tədris formasını sərbəst seçməyimdir və s. Bunları vurğulaya bilərsiniz. Yəni hüquq vəzifə bizim test mərhələsinə hazırlaşanda öyrəndiyimiz bir mövzudur və düşünürəm ki, bu mövzu üzərində heç bir müəllim müsahibədə çətinlik çəkməyib. Keçək ikinci suala. İnklüziv təhsillə bağlı anlayışınızı necə izah edərdiniz? Yenə də deyirəm, sualı başqa formada da verə bilərlər sizə, amma kök qalır ki, söhbət inklüziv təhsildən gedir. Ümumiyyətlə, inklüziv təhsilin birinci nə olduğunu biz onlara çatdırmalıyıq ki, inklüziv təhsil bütün uşaqların fərqliliklərinə baxmayaraq eyni mühitdə, yəni birlikdə təhsil almalarına təmin edən bir yanaşmadır və məqsəd burada hər bir uşağın öz potensialına uyğun inkişaf etməsi və təhsildən kənarda qalmamasıdır. Məktəbəqədər təhsil sistemindən başlayaraq inklüziv təhsil tətbiq olunur və digər təhsil müəssisələrində də inklüziv təhsilin vacibliyi qeyd olunur. Bu məktəbdə də belədir, ali məktəblərdə də bu formada davam eləyir və təməl olaraq bağçadan başlanılır bunun təməli və inklüziv təhsil düşünürəm ki, hal-hazırda bağça məktəbəqədər təhsil sistemində tətbiq olunması ədalətli qərardır. Çünki biz bağçadan başlayaraq bu cür uşaqlara ayrı seçkilik etməməliyik ki, kənar müəssisələrdə də, məsələn, xəstəxanada, mağazada və digər yerlərdə bu cür uşaqlara, inklüziv uşaqlara qəribə baxılmasın, fərqli yanaşılmasın. Onlar da digər sağlam uşaqlar kimi qəbul olunsun. Və inklüziv təhsillə bağlı əlavə bilgilərinizi söyləyə bilərsiniz. Üçüncüdə deyir ki, sizə bir şəkil təqdim olunarsa, ona uyğun məşğələni necə planlayarsınız? Biz yenə də müsahibə mərhələsinə hazırlaşanda bilirsiniz ki, son 2 dərsi düzgün məşğələnin qurulmasına həsr edirik və bununla bağlı yenə də məlumat vermişdim dərsdə ki, məsələn, ola bilsin sizə bir şəkil göstərilər, olsun İlham Əliyevin və ya Heydər Əliyevin şəklini göstərə bilərlər. Bu zaman təbii ki, biləcəksiniz ki, söhbət hansı məşğələdən gedir? Ətraf aləmlə tanışlıq məşğələsindən, çünki təbiət və cəmiyyət bölməsi ətraf aləmlə tanışlıq məşğələsində idi və 2.1 standartı ilə başlayıb məşğələnizi düzgün qura bilərsiniz. Məşğələyə uyğun 3 məqsəd yaza bilərsiniz. Yəni bu formada. İndi mən burada tam geniş danışmayacağım, çünki düzgün məşğələ məqsədi necə qurulur, keçən dəfə canlı açanda da orada ətraflı məlumat vermişdim. Dördüncü sualda bizdən soruşulur ki, gün rejimini necə tərtib edirsiniz və hansı prinsiplərə əsaslanarsınız? Və buna necə giriş etmək olar? Gün rejimi uşaqların yaşına, fiziki, emosional ehtiyaclarına uyğun qurulan bir prosedurdur, oyundur, istirahətdir, qidalanmadır, təlimdir, açıq havada, yəni uşaqların zaman keçirməsidir, vaxtı balanslı şəkildə planlaşdırmaqdır, günün uşaqlar üçün həm faydalı, həm rahat keçməsidir, öyrədici keçməsidir. Bu məsələlər haqqında danışa bilərsiniz. Gün rejimində qarşıda dayanan tələbləri vurğulaya bilərsiniz ki, rejimin dəyişməz olması, bayram günlərində, özəl günlərdə yenə də rejim dəyişmir, davamlı aparılan prosedurdur, rejimlə bağlı valideynlərin də məlumatlandırılması, yəni bu məsələləri vurğuluyursunuz. Bu məsələ də yenə bizim
təbii ki, test mərhələsində keçdiyimiz mövzular üzərindən əldə etdiyimiz bir bilgidir. Yəni gün rejimi haqqında bildiyiniz məlumatları bölüşə bilərsiniz. Günün birinci yarısında icra olunan hərəkətlər, ikinci yarısında icra olunan hərəkətlər, bunları da əlavə edə bilərik. 5-ci sual uşaqların adaptasiya məsələsidir. Biz bilirik ki, ilk dəfə uşaqlar bağçaya gələndə adaptasiya dönəmində çətinlik yaşayırlar və biz tərbiyəçilər də bu zaman valideynlərin köməyindən istifadə eləyərək onları da bilgilendiririk, maarifləndiririk ki, ilk bir həftə ərzində uşaq bağçaya adaptasiya olduğu dönəmdə, yəni o mühitə uyğunlaşdığı vaxta qədər siz gəlib gedib valideyn olaraq müəllimlə əməkdaşlıq eləyərək uşağın bağçaya adaptasiya olunmasına şərait yarada bilərsiniz. Yəni adaptasiya prosesini həyata keçirmək üçün uşaqlarda valideynin köməyindən istifadə eləyərəm. İlk müddətdə uşağın bağçaya adaptasiya olunmamasına normal yanaşaram, çünki mühiti tanımır. Evdən müəyyən bir əşya gətirmək istəyirsə buna icazə verərəm uyğunlaşdığı dövrə qədər. Ondan sonra zaten kollektivlə uşaq qaynayır, qarışır və adaptasiya prosesini, etapını biz keçmiş oluruq. Yəni bunun əhatəsində danışa bilərik. Əgər işə qəbul olunsanız, müəssisədə hansı yenilikləri tətbiq eləyərsiniz? Məsələn, məşğələlərdə daha çox interaktiv, fərdiləşmiş fəaliyyətlər tətbiq eləyərəm. Uşaqlarda yaradıcı düşünmədi, özlərini müstəqil ifadə etmə bacarığını gücləndirərəm. Layihə əsaslı işlərə yer verərəm. Eyni zamanda valideynlərlə əməkdaşlığımı sistemləşdirərəm. Bu məsələlər üzərindən danışa bilərsiniz. Həmçinin mən sizlərə bir neçə gün ödənişsiz şəkildə yeni interaktiv metodları bağçada necə tətbiq etmək olar. Məsələn, STEAM üsulu ilə Freiberg nəzəriyyəsi necə tətbiq etmək olar. Bunlar haqqında da bilginiz olduğuna görə bunları da vurğulaya bilərsiniz. Kollektivlə əməkdaşlığı necə qurarsınız? Ümumiyyətlə kollektivlə qurulan əməkdaşlıq, yəni hər bir müəllimin borcudur ki, kollektivlə düzgün əməkdaşlıq şəraiti qurulsun və burada vurğulaya bilərik ki, hər kəsin fikrinə hörmət eləyərik, ümumi məqsədlər üzrə birgə işləməyə çalışarıq, açıq ünsiyyəti dəstəkləyərəm, qarşılıqlı fikir mübadiləsi aparmaqdır, pozitiv mühit əməkdaşlığına əsaslanmaqdır. Yəni bunları vurğuluyursunuz. Həmçinin ola bilər ki, müəssisə ilə müəssisədə başqa bir müəllim yoldaşı ilə fikir ayrılığına düşə bilərik. Bu zamanda qarşı tərəfində fikrinə hörmət eləyərəm, tənqid mövqeyindən yanaşmaram. Yəni bu kimi məsələləri vurğulaya bilərsiniz. Növbəti müsahibə suallarından xəbərdar olmaq üçün zəhmət olmasa kanala abunə olmayanlar abunə olsun. Video sizlər üçün faydalı oldusa bəyən düyməsinə toxunun və əlavə müsahibə sualları varsa, yəni sizləri narahat edən müsahibə sualları varsa, onu mənimlə bölüşə bilərsiniz ki, cavablandıracağam. Və videonun sonunda onu vurğulamaq istəyirəm ki, mən bir neçə gündür müsahibə qruplarında, yəni öz qruplarımda görürdüm, müəllimlər qanunvericiliklə bağlı, nizamnamə ilə bağlı nələrsə axtarıb, araşdırıb oxuyurdular və narahatlıq keçirirdilər ki, birdən bunlardan da sual düşər. Müəllimlər, əgər biz müsahibə mərhələsinə sizləri hazırlaşdırırıqsa, deməli, tam düzgün istiqamətdə sizi hazırlaşdırırıq. Bu gün müsahibədə verilən suallarda bir daha bunu təsdiq etdi ki, burada heç bir qanunvericilik və ya nizamnamə ilə bağlı sual düşmədi. Yəni, sizin hazırlaşacağınız istiqamət, öyrənəcəyiniz materiallar əsasən psixologiya, bir də imtahan ərəfəsində hazırlaşdığınız mövzular üzrədir. Yəni ondan əlavə metodiki suallar, psixoloji suallardan başqa kənar sual düşmür.